İranın səhər kanalı Reaksiya TV-dən bizim Güney Azərbaycanın səsi verilişindən xüsusi yazı hazırlayıb, reportaj verib. Deyirlər güya, biz İran daxilində separatizmi qaldırırıq. Əcəba Qarabağdakı separatçıları dəstəkləyən Afrikalılardır? Bir də nəyi nə ilə müqayisə edirsiniz? 40 milyon az sayılı xalq olur. Utanmadan da danışırsınız. Son günlər anti-Azərbaycan İran təbliğatı, Kərimə dövləti çağırışlarını yayan kanalları kim idarə edir? Kim? İranın rəsmi mətbuat orqanlarında hər gün Azərbaycan-Türkiyə dövlət başçılarımıza yönəlik karikatura şəkillərlə yazıların sifarişçisi və müəllifi kimdir? Biz mi sizə dedik ki, adını İslam-ı Cümhuriyyə qoy, İslam düşmənləri ilə müsəlmanlara qarşı birləş, Cəbrayılda müsəlman ordusunun qarşısını kəs. Bunu hamınız xatırlayırsınız. 44 günlük vətən müharibəsində Kalibir yaymışdı bu məlumatı ki, İran ordusu Azərbaycanın qarşısını kəsib, Azərbaycan ordusunun orada əməliyyatlar ona görə o qədər gecikmişdi. Bəs hər gün İranda bəslədiyiniz agent manqurt dəstələrini Azərbaycana qarşı danışdırıb kərimə çağırışları edəndə cavabınızın olacağını bilmirdiniz? Görürsünüz, bir platforma Reaksiya TV sizi belə diksindirib, kürkünüzə birə düşüb, qaşınırsınız. Elə bilirsiniz, 40 milyon türkü əzəcəksiniz, susacaq. Müsəlman dəqiq bilmədiyini yalan danışar ki, siz bizim haqqımızda yalan və böhtanlar danışırsınız. Nə qədər İslam adından istifadə edib, əsl dinimizə kölgə salmağa, dini siyasi alətə çevirməyə çalışacaqsınız, cəzanız içinizdəki haqq olan 40 milyon məzlumdan və Allahdan olacaq. Azərbaycan Prezidenti İlham Əliyev hələ bir neçə il bundan öncə Xamneyinin keçmiş köməkçisi Həsən Ruhaniyə, yəni Prezidentə, orada Prezident məsələ həll etmir. Onlar hamısı Xamneyinin köməkçiləridirlər. İranda Azərbaycan əleyhinə fəaliyyət göstərən terror birləşmələri var, onları bizə təhvil verin demişdi. Səmimi idinizsə, müsəlman qardaşı idinizsa, həqiqətən də İran İslami Cümhuriyyə idinizsə, niyə vermədiniz? 44 günlük Azərbaycanın vətən müharibəsinin qələbəsindən sanki siz də məğlub olmuşsunuz. Əslində, illərdir daxilinizdəki türkdən qorxub apardığınız anti-Azərbaycan ideologiyanızla məğlub olmuşsunuz. Məhz bu üzdəndir ki, ağzına sahib çıxmayan bir qrupu yallayaraq ölkəmizə, dövlətimizə, dövlət rəsmilərimizə qarşı hürdürürsünüz. İran Azərbaycana nə gətirə bilər axı? Bu xalqı nə ilə ələ almağa çalışırsınız axı? Hələ də fərqində deyilsiniz ki, 21-ci əsrin 22-ci ilidir. Artıq şeytan simanızı əba ilə örtüb, müqəddəs əhl-i beyt adıyla oyun oynaya bilməzsiniz. Nəinki Azərbaycan xalqı, İran xalqları belə artıq sizin əsl simanızı tanıyır. Dünyadan təcrid olunaraq çapalayırsınız, boğulursunuz. Reaksiya TV ilk fəaliyyətə başlayandan biz Azərbaycanın milli reaksiyasıyıq dedik. Bizim üçün milli məsələlərdə dövlət var, vətən var. Bugün bilərəkdən bizi hakimiyyətin hədəfinə gətirib fəaliyyətimizi məhdudlaşdırmaq istəyirsiniz. Zamanla bunu etmişsiniz. Amma bu zaman daha o zaman deyil. Sizdən fərqli olaraq baş mollanızın karikaturasını çəkmir, təhqir etmirik. Bütün bunların səbəbi bilirsiniz nədir, əziz dostlar? Bugünə qədər dost tamaşaçılarımıza deyə müraciət edirəm bu yazıda. Bugünə qədər bunlar nə istəyib, edib, burada agent şəbəkəsi formalaşdırıb, biri də çıxıb söz deyəndə ya buradakı agent şəbəkəsi vasitəsilə öldürülüb, ya da hakimiyyət vasitəsilə ölkədən çıxarılıblar, qapıları da üzünə bağlayıblar. Mahmud Əli Çehraqanlı kimi. Bugün hakimiyyəti ittihazı.
ittiham edirsiniz, amma məhz bu hakimiyyət sizin bu qədər nadanlığınıza rəğmən mehriban qonşuluq siyasətindən əl çəkmir. Prezident İlham Əliyev Cəbrailə gedərkən Xudafərin körpüsünə xitabən bu dostluq körpüsüdür dedi, siz nə etdiniz? Daha sadalamıram. Geri cavablarınızı biz yox, Reaksiya TV-də Güney Azərbaycanın səsi verəcək deyə yazımda qeyd etmişəm bunları, dəyərli izləyicilər.